Salam, hər vaxtınız xeyir olsun. Yeməlinin studiyasından, mətbəxindən sizi salamlayıram. Bugün ilk olaraq isti yeməklə başlayırıq. Göy qurşağı adlı yeməyimizlə. Və qonağım da aşpaz Turaldır. Tural, xoş gəlmişsən. Təşəkkür edirəm sizə, Sədəli xanım. Salamlayıram. Çox sağ ol ki, dəvətimizi qəbul edib gəldin. Bugün bizə göy qurşağı adlı qəribə yemək hazırlayacaqsan, isti yemək. Fərqli olacaq, görüntüsü fərqli olacaq. Əvvəldən söz verək izləyicilərimizə. Nələrdən istifadə edəcəyik? Bu haqda məlumat verin. Biz göy qurşağı adlı yeməyimizdə quzunun masasından istifadə edirik və duzdur, istiyotdur, gördüyünüz kimi rəhli biberlərdən istifadə edirik. Rəhli biberlərdən də ona görə istifadə edirik ki, bu yeməyimizin adı göy qurşağıdır. Ona görə də biz biberlərimiz rəhli olduğuna görə bu yeməyə bu adı vermişik. Sarımsaqdan istifadə edirik. Gördüyünüz kimi yağımız var burada. Kərə yağından istifadə edirik. Zəfəran da yeməyə. Zəfərandan istifadə edirik. Bəli, bəli, bəli. Əsl zəfərandır. İndi ətrindən bundan da istifadə edəcəyik indi inşallah. Sumaq əlavə olunacaq. Başlayaq? Başlayaq. Reseptimizi ekranın kənarında görürsüz. Və ümumiyyətlə resept öyrənmək istəyirsə YouTube kanalımızda var və YouTube kanalımızda aşağıda da qeydlər olacaq. İsti yeməklə yanaşı qızardılmış kartof topları da hazırlayacağıq sizə. Və mən istəyərdim ki, isti yemək artıq uzun bir proses olduğundan əvvəldən kartofu qoyaq, püresi hazır olsun. Daha sonra yeməyə keçək. Olar? Başlayalım. Hə, buyurun. Kartofları da çürüyük. Resiplərimizi tam əhatəli, tam ətraflı YouTube kanalımızdan götürə bilərsiniz. Kartoflarımızı töhdüyük. Su. Qrafində su var. Suyu əlavə edirik. Suyunu əlavə edirik. Duzu əvvəldən vururuq, yoxsa? Duzunu əvvəldən vururuq, bəli. Duz qoyduğumuz. Duzunu ona görə əvvəldən vururuq ki, dadı tamı yaxşı olsun, içinə yaxşı işləsin duz. Çünki duzdur, yağdır, yağın qızma dərəcəsidir, yeməkdə önəmlidir. Baxırsan ki, bu yeməyi eyni şəkildə evdə hazırlayırsan, bir də görsən ki, oradakı kimi olmur. Xüsusən şiyatlarda el olur. Duzundan istifadə etdik. İndi keçirik biz isti yeməyimizi. Kartoşkamızı qoyuruq burada qaynamağa. Böbələ. İndi də keçirik isti yeməyimizə. Burada da gördüyünüz kimi quzunun masasından istifadə olunur. Yeməyin dadlı alınmaq üçün əsas məhsullardır. Maça alanda nəyə diqqət eləmək lazımdır? Maça alanda ətin quzunun körpəliyinə diqqət eləmək lazımdır. Bundan maçadan da ona görə bunu istifadə edirik ki, maça hissəsində yapışqanlıq çox olur, yeməyə kiləylik verir, belə deyək. Dadı ətin başqa yerlərinin hissələrinə baxmayaraq, bunda tam dadlı olur. Aydındır. Maçalarımızı qoyduq. Kəsib eləmirik, elə olduğu şəkildə. Olduğu şəkildə qoyuruq ki, görünüş çox yaxşı alansın. Elə bu şəkildə kəsilir, belə bu şəkildə də qoyulur. Yaxşı. Bu yemək dadlı alınsa, söz verin ki, özüm də hazırlayacam evdə. Demək olar ki, ad günlərinin, belə böyük məclislərin yeməyinə oxşuyur. Elə dadlı yeməkdir. Maçamızı qoyduq, maçamızın suyunu tökürük. Yarım stəkan su əlavə elədik. Yarım stəkan su əlavə etdik maçamıza. İndi hal-hazırda qoyuruq, pişməyə doğru gedir. Bizdə ətimiz pörtləninceyə qədər, bizdə başqa içinə vurulası şeyləri hal-hazırda doğrayıb, içinə əlavə edəcəyik. Ərzaqlarımızı içinə əlavə edəcəyik. İçlərini çıxardırıq belə. İçini bu şəkildə çıxardırıq. Nə bir bıçaqdan istifadə edirsiniz? Mən əlimlə çıxardıram onu evdə. Geri birini saxlayardım, mən göstərərdim belə. Bir dəfə göstərərəm.
Daha sonra doğrayacaksınız bunları. Bunu içini, içliğini çıkardıktan sonra bunu uzun sof şekilde doğrayacağız inşallah. İçlerini çıkarttık. Temizleyeyim. Buna ihtiyaç yoktu. Yoktu, buna ihtiyaç. Bu yemeği sizden başka hazırlayan aşbaz var, görmüşsünüz yoksa kim nesi görmüşsünüz? Yok, bunu hiç şimdi görmemişim ama bunu özüm böyle özüm fikirleşip tapmışım. Özünüz iş prosesinde. Yani özümüz iş prosesinde böyle fikirleştim ki böyle bir yemeği eləsək, yani yaxşı alınır. Bəs haradasını təqdim eləmişsiniz? Bunu hə, bir məclisə təqdim eləmişik. Yani reaksiya necə olur? Reaksiya yaxşı alınır. Yani xoşa gələn olur. Bəsdir bu qədər deməli. Biberimiz bu qədər bəs eləyir. 3 dəqiqə çətimiz tabada qaynayır. Və indi də biberlərimizi hazırladıq. İndi də ətləri çevirib biberlərimizi əlavə eləyirik. Buyurun. Ətlərimizi çevirdik. Biberlerimizi əlavə elədik. İndi hal-hazırda ötürüb bir 3-4 dəqiqədə qaynasın. Başqa ədəbiyyatları biz hazırlayaq. Yaxşı. Onlardan əlavə eləyək. Biz zəfərandan istifadə edəcəyik buna. İndi əlavə edəcəyik zəfəranı. 2 dəqiqədən sonra biz zəfərandan istifadə edəcəyik. Və əlavə olaraq haradasa 1 diş, 2 diş sarımsaq əlavə edəcəyik buna. Yaxşı. Temizleyin. Elinizin altına bir yere koyun, lazım da o. Tez. Şimdi biz duzdan istifadə edəcəyik. Duz lazımdır, buyurun. Artıq duzlaya bilərik əti. Artıq ətimizi duzla edirik. Ətimizə duzumuzu əlavə etdik. Və pul biberdən istifadə edəcəyik. Və indi isə pul biber əlavə edirik. Sarımsaqdan istifadə edirik indi. Sarımsağımızı bütöv şəkildə atırıq. Bəli, sarımsağımızı bütöv şəkildə belə qoyuruq. Sarımsaqdan istifadə etdik. İndi qoyuruq haradasa bir 3 dəqiqə, 4 dəqiqə qaynayandan sonra tomat və zəfəran əlavə edəcəyik. Zəfərandan istifadə elədik. Hamısını yox. Bu da yəni zövqə görədir. Bunun da özünün xüsusi iyi, dadı, məncə zəfəran sevməyən insan yoxdur.
bir xüsusiyyət. Çox adamlar bunu iynəyə görə xoşlanmırlar, xoşlanmayanlar var zəhvələr, amma çox gözəl şeydir. Yəni bu təbii bir şeydir, xeyri bir şeydir. Bizim incimizdir, bizdə olan zəhvələr. Yəni çox təbiidir, təbii bir şeydir. Bəli. Bizim Şəkinin özündə də yəni bu zəhvələni yəni çoxdur, yəni məhdələrdə var. İndi bunu əkib becərənlər... Mən xüsusən mənim arağıldı bu sumaq mövzusu. Sumaq yadıma düşəndə bizim dağlar yadıma düşür. O sumağı bizim dağlara topluyorlar. Bəli, bəli. Bir necə bərəkətli topraqların sahibiyyir. Bəli. İndi rəngini izləyicilər görür, izləyənlər. Amma ətrini biz duyuruq. Ətrini biz duyuruq, bəli. İnşallah ki, yaxşı olar. Yəni, gözəl yeməkdir. Hamıya təhrib edirəm ki, yəni evdə bundan prob üçün pişirə bilərlər. Mən bir çox istəyərdim ki, hər kəsin ruzi bərəkəti bol olsun və bu şəkildə, bizim hazırladığımız şəkildə hazırlasınlar və bizə fikirlərini bildirsinlər. Bəli. Biz bizim YouTube səhifəmiz var, YouTube kanalımızda yerləşdirəcəyik. Orada aşağıda fikirlərinizi bildirə bilərsiniz. Bəlkə siz bu yeməyə başqa şəkildə hazırlamışsınız, bax, onu bildirə bilərsiniz bizə. Yazıb göndərin. Artıq hazırdır, elə deyil? Artıq... Bax, biberlərin rəngi çıxıb. Birazdan kərəyəq əlavə edəcəyik. Əlavə edəcəyik. Kartof qaynayır. Kartofa keçək. Keçək kartofumuza. Burada qaynasın. Kartofumuza keçək indi. Bugün biz sizə eyni zamanda kartof topları hazırlayacağıq. Kartofun püresini hazırlayacağıq. Artıq kartof qaynatdıq. Daha sonra prosesi görəcəksiniz. Ekranın kənarında da reseptimizi görürsünüz. Buyurun, baxın. Həyatdə ən xoşbəxt insanlar xırda şeylərdən, xırda yaşananlardan xoşbəxt olan insanlardır. Biz bu dəqiqə aşpaz Turalla bərabər özümüzü xoşbəxt hiss edirik, çünki artıq kartof qaynamağa başlayıb. Kartof hazırdır. Kartuşkalarımız hazırdır indi. Kartuşkalarımızı sudan çıxardırıq. Xüsusi belə bir qaba tökürük. Kömək edeyim sizə? Eyb yox. Turanla burada müzakirəmiz odur ki, çox qızarsın ya az qızarsın, görünüş itməmək üçün biraz az qızarmış şəkildə götürəcək. Görünüş itməməkdən ötəri bu şəkildə götürürük toplarımızı. Yəni, çox tünt olsa, yəni görünüş biraz başqa cürə alına bilər deyib, biz toplarımızı bu rəngdə, bu şəkildə çıxartdıq. Tural, ümumiyyətlə, siz risk eləməyə sevmirsiniz. Yine əvvəldən yoxladınız. Yox, risk eləməyi bir elə sevmirəm. Salfet verir misin? Buna görə risk eləməyi sevmirəm ki, hər riskin də nəticəsi birdən yəni, pis də ola bilər. Buna görə də çox risk eləməyi bir elə sevmirəm. Baxın, baxın, yağ qalxır geç-gedə. Həyəcanın tərəfi də budur. Yəni, təhlükəli ola bilər. Ona görə bilən adam eləsə, ya kimisə, məsələn, soruşun, öyrənin, daha sonra işləyin. Yəni, yağ daşa bilər. Biz dediyimiz şəkildə eləsələr, heç bir problem olmayacaq. Yox, biz dediyimiz şəkildə eləsələr, heç bir problem olasıdır. Qaşıqla daim nəzərini saxlamaq lazımdır.
ən azı 25 il yaşı olan alma piroq resepti təqdim edəcəm. Mənə lazım olacaq yaşıl almalar. Daha sonra kabartma tozu bir paçka, bir paçka vanildən istifadə edəcəm. Vanil ekstratı varsa evinizdə ondan da istifadə edə bilərsiniz. Bir stəkan, yəni 200 gram qədəri şəkər tozu istifadə edəcəm. 150 gram kərəyağı istifadə edəcəm. Un bir kasa istifadə edəcəm. Və 4 ədəd yumurtadan istifadə edəcəm. Çox vaxt şirniyyat hazırlayanda yumurtanın ağını sarısından ayırırıq və o şəkildə hazırlayırıq. Bu piroqdur və nazik qalmağı daha önəmlidir mənim üçün. Ona görə də mən bir-birindən ayırmayacaq bu dəfə bunu. Amma gələcəkdə hazırlayacağım şirniyyatlar üçün ən əsas mən üstünlük verirəm ki, yumurtanı ağını sarısından ayırın və ayrı-ayrı mikserlə qarışdırın. Çünki yumurtanın ağı ayrılıqda nə qədər çox oksigenlə qarışsa, oksigen dəysə ona, o qədər çox şişir və o qədər çox biskviti və yaxud hər hansı bir xəmir qaldırır. Mənə ehtiyac yoxdur, artıq mənim almalarım var burada. Almalar xüsusi dekor verəcək və piroqun o qədər də hündür olmağına ehtiyacım yoxdur. Resepti ekranda kənarda görürsünüz. Olar ki, həyatda bağınız varsa, bağınızda bitən almalardan istifadə edin. Mən bugünlük bu şəkildə hazırladım. Bəlkə başqa vaxt daha başqa cürə dekor düşünə bilərəm. Və sobaya göndərirəm. Soba bayaqdan orada qoşuludur. 180 dərəcədə 20 dəqiqə saxlayın. Piroqumuz artıq hazırdır.